Dövlət başçısının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə verdiyi tapşırıqlardan sonra ehtiyacı və haqqı olanların sosial yardıma çıxışını asanlaşdırmaqla yanaşı, müəyyən dərəcədə ona nəzarətin gücləndirilməsinə yönəlmiş bu qanunvericilik layihəsini mən dəstəkləyirəm. Amma orasını da deyim ki, bu sahədəki problemin tam aradan qaldırılması üçün sosial yardımın verilməsi mexanizminin daha da təkmilləşdirilməsinə ehtiyac var. Bu sözləri ünvanlı dövlət sosial yardımı haqqında qanuna dəyişikliklə bağlı çıxışında Millət vəkili Sahib Alıyev bildirib. Ötən dəfə həmkarım hörmətli Zahid Oruc da misallar gətirdi. Mən də öz növbəmdə təmsil etdiyim Tərtər və qonşuluqdakı Goranboy rayonundan sosial yardım alanların sayı ilə bağlı statistikanı açıqlayaraq soruşmaq istəyirəm ki, nədən belə bir fərq mövcuddur? Nə üçün dolanışıqları elə də fərqlənmədiyi, əhalisinin sayı eyni, hətta biraz artıq olduğu halda Tərtərdə sosial yardım alanlar 1121, Goranboyda isə 2192 nəfərdir. İndi mən bunun səbəbini diqqətinizə çatdıracağım. Ünvanlı dövlət sosial yardımı haqqında qanuna ediləcək düzəlişdən sonra tələb budur ki, sosial yardımı almaq istəyən ailədə 8 yaşına dək sağlam, 18 yaşına dək əlilliyi olan uşağa baxan ananı və 23 yaşına kimi əyani təhsil alan tələbəni çıxmaqla əmək qabiliyyətli hər bir şəxsin işi olmalıdır. 48 kilometri cəbhə xətti olan Tərtərin elə kəndləri var ki, onlara torpaqlar şərti bölgü ilə verilib. Yəni aqları yoxdur və o yüzdən də bu vergidə qeydiyyata dura bilmirlər. Belə olan halda ailədəki əmək qabiliyyətli şəxs sosial yardım almaq üçün iş tapmalıdır ki, cəbhəyanlı bölgədə bu çox çətindir. Bax elə bu səbəbdən də yüzlərlə tərtərli sosial yardıma ehtiyac duyduqları və haqq etdikləri halda onu almaqda problemlərlə üzləşirlər deyə deputat qeyd edib. Millət vəkili vurgulayıb ki, torpaq haqları olanların da bir çoxunun sosial yardım almaları elə də asan deyil. Çünki haqlar 24 il bundan əvvəl torpaq islahatları zamanı verilib. Həmin sənədlərdə o vaxt ailə başçısı kimi göstərilənlərin bir çoxu artıq rəhmətə gedib. Rəhmətə gedənlərin yerinə digərlərinin vergidə ailə başçıları kimi qeydə alınmaları və beləliklə də sosial yardıma yolların açılması üçün torpaq aktı dəyişməlidir. Aktın dəyişməsi üçün 150 manata qədər rüsum ödənməlidir. Sosial yardıma ehtiyacı olan ailələrdə bu məbləqdə pulun tapılıb ödənməsi çox çətindir. Bundan başqa sosial yardım alan kəndli ailəsi mülkiyyətində olan torpaqla vergidə qeydiyyatdan keçdikdə əmək qabiliyyətli ailə üzvünün hər biri üçün ölkə üzrə götürülmüş minimum aylıq əmək haqqının 6%, yəni 15 manat miqdarında Dövlət Sosial Müdafiə Nazirliyinə ödəniş etməlidir. Tərtərdə su çatışmazlığı üzvündən bir çox ailələr torpaqdan gəlir götürə bilmir. Belə olan halda ailə alacağı sosial yardımın bir hissəsini qaytarıb Dövlət Sosial Müdafiə Fonduna verməli olur. Sahib Alıyev bildirib ki, differensial yanaşmaya ehtiyac var. Tutaq ki, Bakı şəhərində yaşayan sosial yardıma ehtiyac duyan ailədən onu almaq üçün tələb edilən sənədlər, qarşısına qoyulan şərtlər Tərtərdə cəbhəyanlı kənddə yaşayan və sosial yardıma ehtiyac duyan ailənin qarşısına qoyulmamalıdır. Belə də hər kəsin ehtiyacları olduqları və haqq etdikləri halda Bakıda yaşayan ailənin sosial yardım almaq şansı Tərtərdəkindən üstün olur və statistikada bunu təsdiqləyir. Və sənəddən söz düşmüşkən, koronavirus pandemiyası göstərdi ki, bizdə belə demək mümkünsə sənədləşmə, dəftərxana mədəniyyəti hələ tam formalaşmayıb. Həm vətəndaş səhlənkarlığı üzündən, həm də ayrı-ayrı dövlət qurumlarında sənədləşmənin başdan sovda aparılması, elektron bazadakı qarşılıq səbəbindən birdəfəlik müavinət və biznesə dəymiş zərərə görə yardımlar verilərkən, yumşaq desək müəyyən anlaşılmazlıqlar meydana çıxdı ki, buna son qoyulmalıdır. Deputat qeyd edib ki, vəyin aşdırmaq məsələsinə yenidən baxılmalıdır. Baxın, 2016-2017-ci illərdə vətəndaşlar kütləvi şəkildə adlarını vəyin aşdırdılar. Səbəbsi o idi ki, sosial yardım almaq üçün ailədə əmək qabiliyyətli şəxs əgər işləmirsə, mütləq onun işlə təminat olmalıdır. Bir sözlə, vəyini olan şəxs işləyən şəxs hesab olundu. Amma elədimi, mən burada müəyyən səbəbdən detallara varmaq istəmirəm. Ancaq fikrimcə, bu vəyin aşdırmaq məsələsinə yenidən baxılmalı. Vəyinli fəaliyyətsizlik aradan qaldırılmalıdır. Millət vəkili söyləyib ki, sosial yardıma ehtiyac olanları kənarda qoymamaqla yanaşı, elə etmək lazımdır ki, cəmiyyətdə ələbaxımlıq tendensiyası aradan qalxsın. Əgər koronavirus pandemiyası ilə bağlı bir dəfəlik yardım almaq istəyən 4400 nəfərə iş təklif olunarkən, onların cəmisi 21-i bu təklifə müsbət yanaşıbsa, söhbətin necə bir tendensiyadan getdiyi yəqin ki, aydındır. Ümumiyyətlə, mən bu fikirdəyəm ki, özünə məşğulluğun geniş tətbiqi öz yerində. Amma biz yaxın gələcəkdə ünvanlı sosial yardımı tamamilə ləğv edərək, ünvanlı uşaq pulu ilə əvəzləməliyik. Ona görə ünvanlı uşaq pulu ilə ki, bizdə onun ünvansız verildiyi ölkələrdən fərqli olaraq demoqrafik artım tempi
yetərincə yüksəkdir və beynəlxalq təcrübə də göstərir ki, uşaq pulu dediyimiz ailə müavinəti məhz demografik artıma uyğun şəkildə reallaşdırılır. Beləliklə, biz bununla bir tərəfdən uşaq pulu məsələsi ətrafındakı populizmə, manipulyasiya və möhtəkirliyə son qoymuş olaraq, digər tərəfdən isə əmək qabiliyyətləri arasında ələbaxımlıq tendensiyası azalar. Deputat qeyd edib ki, bu yöndə maarifləndirmə işi də gücləndirilməlidir. Hazırda əməyin, zəhmətin, əməkçinin və zəhmətkeşin təbliğinə Sovet dönəmindəkindən daha artıq ehtiyac var. Hər kəs aydın dərk etməlidir ki, biz artıq kapitalizm cəmiyyətində yaşayırıq və bu cəmiyyətdə insanın dolanışığı ilk növbədə onun savadına, əməksevərliyinə, peşə bacarığı və fərdişlərinə bağlıdır. İşin peşənin isə pisi, yaxşısı yoxdur. Pis və yaxşı yerinə yetiriləni, yaxud da mənimsəniləni var. Sonda bu haqda fikirlərimi Yunanların ilk şairi kimi tarifə düşən eramızdan əvvəl 8-7-ci əsrlərdə yaşamış Gesiodun sözləri ilə tamamlamaq istəyirəm. O deyirdi ki, heç bir iş rüsvayçılıq kimi qiymətləndirilə bilməz. İşləmək istəməmək rüsvayçılıqdır. Bax, bizdə də cəmiyyətə, özəlliklə də yetişməkdə olan gənc nəslə ilk növbədə bu aşılanmalıdır.